Salam uşaqlar. Bugünkü mövzumuz loqaritmadır. Gəl nəvəlcə sizə loqaritmanın nə demək olduğunu izah edim. Deməli bizə belə bir ədədlər verilir: 2, 3 və 8. Və bizdən istənilir ki, bu ədədlərdən birini digər ikisi ilə ifadə edək. Gəl indi biz də bunları bir-birinə ifadə edək. 8, 8i almaqdan ötürü uşaqlar, 2-ni kuba yüksəltmək lazımdır. Yəni burada hansı funksiyadan istifadə elədik? Güvvət funksiyasından. Daha sonra 2-ni almaqdan ötürü 8-i 3-cü dərəcədən kökünün altına salmaq lazım idi. Burda hansı funksiyadan istifadə olunurdu? Köklü funksiyasından. Qerək üçün tapılmasına, bütün tapmaq üçün isə uşaqlar 8-i 2 əsasdan loqarifm almaq lazım idi. Bərabərdir 3. Yəni burada da istifadə olunan funksiya hansı oldu? Loqaritma funksiyası. Yəni Logaritma qüvvətin tapılmasıdır. Yəni qüvvətdə nəyi tapılmasını göstərir bu bizə logaritma funksiyası üçün tapılması. Üstə Üç burda nə də dayanır bu qüvvətdə. Logaritma ədədin yüksəldiyi qüvvətin tapılması funksiyasıdır. Məsələn belə bir ədəd verilir. Logaritma 7-dən 49. Bu nə deməkdir uşaqlar? Yəni 7-ni nəyə yüksətsəm 49 alınar? 2-yə. Logaritma 5-dən 125. 5-in nəyə yüksətsəm 125 alınar? 3-ə. Logarifma 4-dən 64. 4-ü nəyə yüksətsəm 64 alınar? 3-ə. Eee, 1-dən böyük olan ədədləri, yəni elə bir ədədlər olsun ki, əgər onlar x ədədi ilə işarə edildə bunlar. Bunlar 1-dən böyükdürsə, onda onları işarə eləyərək B ilə. 0-la 1-in arasında yerləşən ədədləri isə işarə eləyərək, yəni 1-dən kiçik olduqlarına görə K ilə kayla daha dursun. İşarə eləsə, uşaqlar, onda əgər baxın, yəni burada loqarifma, loqarifmanın müsbətliyi mənfiliyi əsas məsələdir. Onda loqarifma b-dən b müsbət olur. Sonra eyni cinslidirsə, loqarifma k-k. Bunlar da müsbət olur. Əgər loqarifma b-dən k-dəsa mənfi olur, yəni müxtəlif cinsli olduqlarına görə. Və yəni, də loqarifma k-dan b-dəsə, bunlar da mənfi olur. Cənnin dindinə demək istədiyimizi, yəni bu BBKK və ya BK məsələlərini misallar üzərindən izah edeyim sizə. Bildiyimiz kimi 7 nin 8849 eliyərdi 2yə. Yəni burdakı müsbətliyin məfiliyi ilə gedək də söhbət. 7 1-dən böyüdü, 49 1-dən böyüdü. Ona görə müsbətli, yəni b-dir, b-dir. 1-dən böyük olduğu üçün, yəni b k onu göstər ki, 1-dən böyükdürsə böyük sözünün baş hərfi kimi b ilə işarələşmişdik. 1-dən 0-na 1-nin arasında yerləşən ədədlərdirsə, yəni kəsr formasını edərsə, bunları da k ilə işarələşmişdik. B b, yəni eyni cinsli dillər müsbət olurlar. Gələk bu bir sıra. 7-də 1-dən 49-dur. Əgər surətə üstə burada uşaqlar mütləq 1 olmalıdı. 7-ni nəyə yüksətsəm 49 eləyərdi? 2-yə, amma Bu kəsirdi, bu birisi tam formadadır. Ona görə, yəni k-dan b-dir. Ona görə mənfi olacaq. Bu birsinə baxaq. 7-dən 49/1-dir. Yenə sürəti 1-dir. 7-ni nəyə ifadə edim 49 ağlanardı? 2-yə. Bu b-dir, amma bu birisi k-dır. Ona görə mənfi eləyəcək. Gələk bura. Yenə sürətləri 1 olmaq şərtiylə keçərlidir bu qayda. 7-ni nəyə ifadə edəyəm 49 eləyərdi? 2-yə. Bu da k-dır, bu da k-dır. Aygetəndə fikir verərin 7-nin kvadratı 49 da biri verirdi bizə. Gərək onda bu birlərini də deyək. 4-ü nəyə köçəssə 64 alınardı. 3-ə, gələ indi şarəsinə. 4 ee B daha 64'te 1 K'dır yani kəsirdir. Ona görə qabağına mənfi yazırıq. Yəni biri belədir, biri elə. Ona görə kəsir formasında olur. Yəni hər ikisi eyni cismli olsaydı, yəni B B olsaydı müsbət olardı. K K olsaydı müsbət olardı. Amma biri e B-dir, biri K olarsa, fərqi yoxdayan yəni, yerləri dəyişik ola bilər. Məsələn baxın aşağıdakında. Burdakı K-dır, burdakı B-dir mənfi olduğunu bilirik. Sonra da sual veririk özümüzə. E, sürətdəki birə fikir vermədən. 4-ü nəyə ifadə edim? 64-də آنlardır. 3-ə. Bu bircinə baxaq. 4-də 1-dən 64-də 1-dir. 4-ü nəyə ifadə edim? 64-də آنlardır 3-ə. Gələk işarəsinin təyin olunmasına. Bu da k-də, bu da k-də. Yəni eyni cisimlər. Ona görə də müsbət olacaq. Gələk uşaqlar, bunların təyin oblastı məsələsinə, dəqiqlik mətlər oblastı məsələsinə gəldiyimiz kimi təyin oblastı qısa ola biləcəyi qiymətlərdir. Qiymətlər oblastı isə y-nin ala biləcəyi qiymətlərdir. Burada bir də əlavə şərt olaraq əsasda duran ədəd üçün e, bir şərt qoyulub ki, yəni bunu a ilə işarələyirik əsası e, əsasın 0-dan böyük, yəni müsbət olmalı və 1 olmamalıdır. Bu da uyğun olaraq x-ın hansı qiymətlərə baxılır. x-ı 0-dan böyük götürürük. Yəni təyin oblastda 0 müsbət sonsuzluq verir. Y isə həmişə mənfi sonsuzluğadan müsbət sonsuzluğa qiymətlər ala bilər, yəni bunlardan hər hansı hər hansı bir qiymət ala bilər. İndi gəlin bunu misalla izah edim sizə. Loqaritma 3-dən 9-a bərabərdir 2-yə. Loqaritma 3-də 1-dən 9-a bərabərdir -2-yə. Logaritma 3-dən 1-ə nəyə bərabərdir? Bu tabonun qaydası nədən ibarət uşaqlar? Yəni ədədi nəyin yüksəldəndə 1 alınırdı? 0 alınardı. İndi bir də burada baxaq. A yerinə nələr yazmışıq? 3 üç olub, 1/3 olub, 3 olubdur. Yəni 0-dan böyük olan və 1-dən fərqli ədədlər yazmışıq x oxuna neler yazmışıq? 9dur, 9dur, 1dir. Yəni ancaq müsbət ədədlər yazmışıq. Bunlar isə y ikini təmsil edir də bizdə. Y-imiz bir dəfə ola bilər ki, müsbət olsun, ola bilər ki, mənfi olsun, ola bilər ki, sıfır olsun. Yəni y ikimiz mənfi sonsuzluqdan müsbət sonsuzluğa qiymətlər alacaqdır. Gələk indi problem misallara baxaq. Əgər loqaritma 1-dən 7 verilsə, burada demişdik axı, əsasda duran ədəd 1 ola bilməzdi. Ona görə bu ifadəyə baxılmır. Sonra yenə bu ümumi misalda loqarifm mənfi 4 əsasdan 16 yazılıbdı. Əsasda duran ədədə demişdik ki, 0-dan böyük, 1-dən fərqli olmalıdır. Burada isə mənfi ədəd yazılıbdı. Ona görə buna da baxılmır. Bunu da boş çoxluğu ilə işarə edəyək. Və bu birsində loqarifm 8 əsasda -64. Bu -64 də x-in aldığı qiymətdir. X üçün də bir şərt vermişdik ki, x həmişə 0-dan böyük olmalıdır. Yəni x mənfi olduğuna görə onda bunu da qarşına boş çoxluğu yazılır. Daha doğrusu belə deyilir ki, yəni bu ifadəyə baxılmır. Əzizləyəndə uşaqlar bu loqarifmik funksiyanın artan yoxsa azalan olmasına bu artanlıq azalanlıq nəyən asılıdır uşaqlar Loqarifmanın əsasında duran bu ədəd a ədədi ilə daha doğrusu a ədədi əgər 1-dən böyükdürsə, yəni bayaq bunu beynə işarə etmişdikdə. Yəni a ədədi bdirsə, yəni 1-dən böyükdürsə, onda bu funksiyamız artan olacaq. Əgər a ədədimiz 0-la 1-in arasında yerləşirsə, onda bu funksiya azalan olacaq. Artma azalmada nədə istifadə olunur uşaqlar? Ya testlərdə verilirik ki, aşağıdakı funksiyalardan hansılar artandır ya da ki, hansı funksiyalar azalandır, onların tapılmasına da istifadə olunur. Bu da ən çox da ə, bizə lazım olan sahə isə bunun. Bu loqarifmik funksiyalarla da müqayisədə istifadə olunur. Müqayisədə də necə tədqiq olunur? İndi onun misallarla nümunələrdən sizə izah edeyim. Deməli, loqaritma 2 əsasdan 7 ilə loqaritma 2 əsasdan 10-un müqayisə olunmasını nəzərdə tutur bizə. Burda baxırıq əsasda duran ədədimiz neçədir? 2-yə. 2 artan da yoxsa azalandır? Yəni hansı intervalda yerləşir? Onu nəzərə almalıyıq. 2 1-dən böyük ədəddir, yəni artan funksiyadırsa. Artan funksiyadırsa da uşaqlar, 7 ilə 10-un arasında bildiyimiz münasibət, yəni 7 ədədi 10 ədədindən kiçikdir. Bu münasibət elə loqarifmik funksiyada da saxlanılır. Yəni artan funksiyanın əsas mahiyyətinə ibarətdir ki, bu ə, müqayisə mövzusunda münasibəti saxlayır. Azalan funksiya isə tərsinə, həmin o münasibəti İşə, i̇şte, yəni tərsə çevirir. Yəni böyüyü kiçiyə çevirəcəyik, kiçiyi böyüyə çevirəcəyik. İndi baxaq bununla bağlı misal hümunəsinə. Loqaritma 0.2 əsasdan getdi. Loqaritma 0.2 əsasdan 10 əsasımızda duran ədədimiz nəçədir? 0.2. 0.2 artan intervalda idi yoxsa azalan intervalda idi? 0.2 1-dən kiçik idi. Yəni azalan idi. Azalan olduğuna görə bunların arasında duran 7 ilə 10-nun arasında olan o, Bu münasibət tərsinə çevriləcək. Yəni bilirik ki, 7 10-dan kiçikdir. Amma biz bu münasibəti tərsə çevirəcəyik. Çünki funksiyamız azalandır idi. Yəni tərsə çevrilməsini istəyirik bizdən. Gərək bu birinə logaritma 1.2 biri əsasdan 7, 1.2 əsasdan pi. 1.2 bir 1-dən böyük yoxsa kiçikdir? Yəni artandır yoxsa azalandır? Əlbətt 1.2 e, 1-dən bir böyük olduğuna görə, yəni artan funksiya sayılacaqdır və gəlir bu ədədlərin müqayisəsindən 7 və pi ədədi P-nin qiymətinin bilirik ki, tutam 1.14-dür. 7 normalda P-dən böyükdür və funksiyam da artan olduğuna görə bu böyük münasibəti saxlanılır. Gələk bu birçinə. Loqaritma 3/4-dən -də e 3/4-dən -də P. Yəni burada durağan ədədlər uşaqlar xüsusi et fikir verin. Yəni hər kəs ir gördüsdə bu azalan funksiyanı təmsil eləmir sizdə. 3/4 bilirsiz də 1-dən böyük 1-dən böyük, böyük ədəddir. Əgər 4 birdən böyükdürsə, onda bu funksiyalarda artan funksiyalardır. Y ilə P-nin arasındakı münasibət onda saxlanılacaq. Y-nin qiyməti də biliriki 2.72-dir. Y-nin qiyməti 2.72-dir. P-nin qiyməti isdə 3.14-dür. Yəni Y ədədi P ədədindən kiçidir. Bu funksiyamız da artan olduğuna görə həmin kiçilik münasibəti saxlanılır. İndi isə gəlin uşaqlar loqarifmik ədədlərin yerləşdiyi intervalın tapılmasına aid misallara baxaq. Yerləşs bizə soruşur ki, loqaritma 3-dən 8 hansı intervalda yerləşir? Yəni hansı ədədlərin arasındadır? 1, 2, 3, 4, 5, 6, 7, 8 anlara. Bunun dəqiq cavabı yoxdur. Yəni təqribi bir cavabı var. Onda dəqiq bir interval tapmaq istəyiriksə 8-i, yəni əsasımızı sabit saxlayırıq. Loqaritma 3 əsaslıdır. Burdakı verilən əsasımız 3-dür. Biz də burada loqaritmi 3 əsasdan yazırıq. Yəni nədən böyük, nədən kiçikdir? 8 özü birbaşa cavab vermədiyinə görə. 8 3-dən böyükdür amma 9-dan kiçikdir. Loqaritma 3 əsasdan 3 neçəyə bərabərdir? 1-ə. Bu da bərabərdir 0.38. Loqaritma 3-dən 9 neçəyə bərabərdir? 2-yə. Onda loqaritma 3-dən 8 hansı intervalda yerləşir? 1 ilə 2 arasına yerləşir. Və bunun tam hissəsini bizdən soruşsa, tam hissəsi yerinə deyirik ki, bərabərdir 1-ə ə başqa bir misala baxaq. Bunla əlaqəli, yəni eyni misallardandır. Loqaritma 5-dən 129. Bunun yerləşdiyi intervalı tapılmasını istəyir bizdən. 129 yenə 5-ə nəzərən dəqiq cavab vermir. Ona görə 129-un yerləşdiyi interval tapılır. Əsasımızı amma sabit saxlamaqla. 5-dən 129. Bu da da yenə 5-dən 129 yazaq. 129 125-i keçibdir. Yüz edirəm beş. 129 nədən kiçikdir? Dəqiq cavab vermədiyinə görə 625-dən. Biz də 5-dən 125 eləyirik, 3. 5-dən 129-nu sabit saxlayırıq. 5-dən 625-dən üçünü verirdi bizə, 4. Deməli, loqarifma 5-dən 129 idi. 5-dən 129 yerləşir 3 və 4 intervalında. 3 ilə 4-ün arasında yerləşir. Və əgər yenə də deyirəm, tam hissəsini soruşsa bu ədədin, deyirik ki, bərabərdir 3-ə. Yenə başqa bir misala baxaq. Bu dəfə kəsrli bir ədəd olsun. 4 burdan 28-də 1 də burda yerləşsin. Gəlin bunu əvvəlcə ifadə edək. 28-də 1 yerinə deyək ki, uşaqlar, 28-in üstündə -1. Bir də qayda bilirik ki, bunun üstündəki qüvvət əvvələ keçə bilər. Yəni bu nəyə bərabər olur? Mənfi loqarifma 4-dən 28-ə. Daha sonra isə 4-dən 28-ə, yəni mənə fürsünə fikir verməyib, fikir vermədən loqaritma 4-dən 28-in yerləşdiyi intervalı tapaq. Yəni əvvəlcə müsbət imiş kimi tapaq, ondan sonra ədədləri mənfiyə çevirərik. 4-dən 28 dəqiqə cavab vermir. 4-dən 16 ilə yerləşibdi, 4-dən 64-dən arasında. Yəni 4-dən 16-nın qiyməti 2 idi. 4-dən 28 belə yerləşsin və təkidlə 4^64-ün də qiyməti 3-ə bərabər idi. İndi gələk, e, burada qiymət loqarifma 4-dən 28-i yox, əslində bizdən mənfi loqarifma 4-dən 28-i soruşurdu. Yəni bu bərabərsizliyin hər tərəfini mənfiyə vurmaq lazımdır. Mənfiyə vurduqda da bilirik ki, bunu mənfiyə vursan mənfi -2. Mənfiyə vursaq mənfi loqarifma 4-dən 28 dəki -3 də müsbət 3-də daha dorsa mənfiyə vursam elə yer mənfi və bərabərsizliyin hər tərəfini mənfiyə vurduqda bilirik ki bərabərsizlik işarələri tərsinə çevriləcəyidir. Yəni mənfi loqarifma 4-dən 28 yerləşir -3 ilə -2 arasında və əgər bunun da tam hissəsini bizdən soruşsa tam hissəsi -3-ə bərabərdir. Yaxşı uşaqlar, indi də keçək loqarifmada istifadə olunan düsturlara. İkinci tərifimiz nə ilə bağlıdır? Deyir ki, loqaritma a əsasdan 1 0 elə. Yəni bu nəyin əzə cadıdır? A burada bilirik ki, 0-dan böyük, 1-dən fərqli ədədlər idi. Yəni bu ədədləri istənilən ədəddən gətir söhbət. İstənilən ədədi nəyə yüksəldəndə 1 alınardı? 0-a. Məsələn, loqaritma 7 əsasdan 1, yəni 7-ni nəyə yüksəldəndə 1 alınardı? 0-a. Ya da kəsr olsun, fərq yoxdur burada. 3-də 1-i nəyə yüksəldəndə 1 alınardı? 0-a. Deməli, birinci formulumuz idi. Keçək o birlərinə. İkincisi. Əgər əsasla burada duran ədəd eyni ədəddirsə, yəni ədədi nəyə yüksəldəndə özü alınırsa, 1-ə. Məsələn, loqarifma 8-dən 8 bərabərdir -də 1. Ya da loqarifma 1/4-dən 1/4 bərabərdir 1. Keçək üçüncü formula. Əgər əsasda duran ədədlə burada duran ədəd tərs ədədlər olarsa, yəni a idir, burada da a-da 1 olarsa, onda bu da bərabərdir -1-ə. Yəni məsəl üçün loqarifma 5-dən 0.1-i də, də yazla. 0.1 biliriki 1/5-lə bərabərdir. Bərabər eləyir -1. Və ya hutdaki loqarifma 1/3 əsasdan 3. Baxın, burada duran ədədlər qarşılıqlı tərslərdir. Ə əsasıdan 3 verəcək bizə -1. Görürük. Ə mütləq də keçək 4-cü düstura uşaqlar. 4-cü düstur vurma ilə bağlıdır. Logarifma a əsasdan x. Buna yaxşır uşaqlar. Əsasları eyni olan ifadələrin buranda üstlərini eynidik, toplayırdıq da, düzdürmü? Bu da həmin qaydanı qayda yoxşur. Yəni vurma olanda toplandırlar logaritma a əsasdan x vurulsun y. Tə bu vurma uşaqlar mütləq mötərizəyədə vermədi, çünki mötərizədə olmasa rəj burda y-i kanala bir ədəd sayılacaqdı. Verilibsə onda bunu vurmanı parçalayırıq toplama şəklində. Logaritma a əsasdan x + logaritma a əsasdan y. Bu düstur deyim sizə nədə tətbiq olunur? Verilir misal, logaritma 2 əsasdan 256 vurulsun 128. Bilirsiz ki 256-nı 128-ə vursaq, yenə yəni, əgər bu düsturu tətbiq eləməsəydi, yəni bilməsəydi. 256-nı 128-ə vursaq böyük bir ədəd alınacaqdı və bunu 2 əsaslı loqarifmalamaq bizə biraz çətin olacaqdı. Ona görə yuxarıdakı düsturu tətbiq eləyirik demişdi axı. Vurma toplama şəklində parçalanır. Onda biz də bunu parçalayaq. Loqarifm 2 əsasdan 256 + loqarifm 2 əsasdan 128. 2-nin qüvvətlər cədvəlini əzbərləyib edə bilərik ki, 2-nin neçə fəzalanda 256 alınırdı? 8-ə. 2-ni nəyi iqtisadən də 128 alınırdı 7-yə. 8+7 verir bizə 15-i. Budur, ştur bu da uşaqlar. Topulu da qabağınıza çıxacaq. Tərsə formada tətbiq oluna bilər. Yəni tərsə dediyimi eyni nəzərdə tuturam. Əgər aralarında vurma varsa, toplamağa parçalırdı. Çünki vurma bizə burada məsəl üçün sərf eləmirdi. Bucür hesablamaq vaxt aparırdı. Ona görə vurmaları toplamağa parçalıdı. Elə misallar ola bilər ki, uşaqlar toplama halında veriləcək. Yəni şəkil olaraq toplama şəklində veriləcək, amma toplama şəkli bizə sərf eləməyəcək, yəni hesablamaq olmayacaq. Ona görə toplamanı qaytarmaq lazım olacaq vurmaya. Misalda nə formada olur? Məsələn, loqarifma 12 əsasdan 3 üstəgəl loqarifma 12 əsasdan 4. Yəni 12-ni yüksətsək 3 anlar tapmaq çətindir, ya da 12-ni yüksətsək 4 anlar tapmaq çətindir. Toplamaq varsa, onda toplama nəyə qaydır da? Vurmaya. Əsasımız sabit saxlanır. Özə burda aşağılara mütləq fikri verin ki, əsasda duran ədədlər eyni olmalıdır. Yəni əsaslar müxtəlif olduqda bu misalın həll olunmur. Yenə yəni, də daha dördsa elə bu formada da qalacaqdı. 12-dir, yəni əsaslarımız ikisinin də 12-yə görə əsası sabit saxlayırıq. 3-n 4-ün arasındayız, onda bunu vurmaya çevirəcəyik. Verəcək bizə loqarifma Əsasda 12, 3 dördə vurduq 12. 12 tən 12-də yuxarıda formula kim demişdi ki? A-dan A, A bərabərdir 1. Yəni 12-dən 12-də bərabər olacaq birə ə qala intə aşağılar bölmə ilə bağlı olan düstura. Vaya vurmada dedik ki, vurma nəyə parçalanırdı? Yəni ədədlər arasında. Əgər loqarifm əsasdan x vurulsun y olsaydı, onda toplamaya parçalanırdı. Bəs bölmə olduqda necə olar? Onda məntiqən fikirləşək. Şey, vurma toplamaya parçalanırsa, onda bölmə də çıxmaya parçalanacaqdır. Buda misallarda nə format olur? Loqarifm 2 əsasdan 1024 bölünsün 128. 2024-ü 128-ə bölmək biraz vaxt aparan şeydir. Ona görə də yəni yuxarıdakı düsturu tətbiq edə bilərik. Yəni istəsək 1024-ü 128-ə bölüb onu da 2 əsaslıq loqarifm ala bilərik. Amma o, vaxt aparmasın deyə hazır düsturu tətbiq edək. 2-dən 1024, 2-dən 128. 1024 2-nin 10-cu qüvvətidir. 128 isə 7-ni verir bizə və ondan 7 çıxdıqda isə eləyir 3. Ə bir də toplamada olduğu kimi burada da bu düsturun tərsə tətbiq olunmazda, yəni rast gəlir. Yəni a-dan x çıxılması, a-dan y verilir. Bunu özümüz bölməyə, yəni çıxmaq halında verilir, bölmə halına biz qaytarırıq. Məsəl üçün loqarifma 3-dən 72 - loqarifma 3-dən 8 və toplamada da qeyd etdiyimiz kimi burada fikir vermək lazımdır ki, mütləq əsasları eyni ədədlər olsunlar. 3-dən 72 nəyi verir? Bilmirik, düzdürmü? Ya da 3-sən 8 nə verir, onda bilmirik. Amma bildiyimiz bir şey var ki, əgər arada da çıxma var idisə, bunu bölməyə qaytara bilərik. Onda 3-dən 72 böl 8-ə qaydır. 72-ni 8-ə böldükdə 9 eləyir. Alınır loqarifm əsasdan 9. Bunun da hazır qiymətini bilirik ki, bərabərdir 2. Eee, keçək 7-ci formula. 7-ci formul qüvvətlə bağlıdır. Bu formada verilir. Loqarifm a əsasdan x Burda duran ədədin üstündə yer m varsa, daha doğrusu burda təsində qüvvətdə 1 dayanırdı. Belə deyək də de, uşaqlar. Bu yuxarıdakı ya da bunun yerinə elə n yazaq. İstəyirsiniz. Aha, yuxarıda duran qüvvət surətə gedəcək. Aşağıda duran qüvvət də məxrəcə gələcək. Yəni yuxarıda nə dayanıb qüvvət? m. Aşağıda nə dayanıb də n. Və geriyə qanlar loqarifma a əsasından x. Formada olan misallarda ola bilər ki, e n-in qüvvəti yerinə e n-in qiyməti heç nə verilmir. Yəni sadəcə olaraq baxın bu format ola bilər. Loqarifma a əsasdan x-ın üstündə m. Burada birbaşa sadəcə olaraq m ilə əvvələ keçir. Yəni necə ki, e, vurma toplama yer parçalanırdı. Bölmə də çıxmaya parçalanırdı. Qüvvət də onda çevrilir hasil şəklinə. Baxın, burada x-ın üstündə m qüvvət şəklində idi. Bu m keçir əmsal kimi loqarifma a əsasdan x-ın önünə. Ə, indi gəlin hərəsini haqqı bir misal yazaq. Verilir bizə loqarifma 5 əsasdan 25-in kubu. E, bu 25-i kuba yüksəldim. Onu daha sonra 5-inci əsasdan loqarifma almaq vaxt aparır. Ona görə bu 3-ü yuxarıda da formula demişdik. 3 əmsal kimi keçir qabağa. 3 vurulsun. Bildinizmi? Baxın, 3-ü bayaq qüvvətli dayanmışdı. İndi də əmsal kimi getsə qabağa. 3 vurulsun loqarifma 5 əsasdan 25. 5-dən 25-in qiymətini bilirik ki, bərabərdir 2-yə. 3 vuralsan 2 bərabər eləyəcək 6. Ya da yuxarıdakı kimi, yəni yuxarıdakı misalda tətbiq olunduğu kimi başqa həm aşağısında, yəni a-nın e, qüvvəti olan, həm x-ın qüvvəti olan bir misal yazaq. E, məsəl üçün verilir misal loqarifma 3 üstündə 7 əsasdan 9 üstündə 28. Bu 28 surətə, 7-də məxrəcə keçəcək. 28-i surətə yazırıq, 7-ni məxrəcə yazırıq. Bunlar getdikdən sonra yeriyə loqarifm üç əsasdan 9 qalır. Yəni onu itirmək olmaz, mütləq yazmaq lazımdır. 3-dən 3 qalsa idi yazmaya da bilərdi. Yəni loqarifm üç əsasdan 3 qalsa idi problem deyil, çünki onun qiyməti 1-ə bərabərdir. Yazılmı edə bilərdi. Amma artıq burada loqarifm 3 əsasdan 9 qaldı, ona görə yazırıq. 28-i 7-yə böləndə eləyir 4. 3 əsasdan 9-un qiyməti də bərabərdir 2-yə. 4 * 2 = 8. Qeçə hmm, 8-ci formula. 8-ci formula nəyəinə bağlıdır uşaqlar? Loqarifmik funksiya əgər ə, məxrəcə dayanarsa, onu biz surətə qaldırmaq istəyiksə və ya da ki, surətdə qalanını ə, məxrəcə düşürmək istəyiksə, bunun qaydası adına bərabərdir. Baxın, yenə burada loqarifm əsasdan b məxrəcə yerləşib. Biz istəyirik ki, loqarifmik funksiya qalxsın surətə. Onda uşaqlar, nə formada yerlərini dəyişirlər? A ilə b-nin yerini dəyişmək lazımdır sadəcə olaraq. Baxın b-də aya bərabər. Amma həndə nə formada çıxarda bilərik? Yəni bu formulun ə, keçid şəklində formadadır. Loqarifma a əsasdan b-ni vursaq, loqarifma b əsasdan a-ya burada b b-ni ixtisar eləyib, a da a-nı ixtisar eləyib, bərabər olur 1-ə. Yəni loqarifma a əsasdan b ilə loqarifma b əsasdan a tərs ədədlər idi deməli göründüyü kimi loqaritma a əsasdan b ilə loqaritma b əsasdan a qarşılıqlı tərsin ədədlərdir. Yəni hasilı bərabər o. Bu vuruğu ya da ki o biri vuruğu fərqi yoxdur. Bu tərəfə, yəni sağ tərəfə keçirsək, bərabərliyi sağ tərəfinə keçirsək nə alınacaq? Baxın bu formula alınacaq. Misalda necə lazım olur? Bizə bir dənə deyim, bunu da sizə izah edim. E, məsəl üçün verilir ki 1 bölünsün loqaritma 12 əsasdan 6 üstə 1 bölünsün loqaritma 3 əsasdan 6. Kəlməvi ifadələri düzəldək. 1 bölünsün 12 əsasdan 6. 12, 1 bölünsün loqaritma 12 əsasdan 6 nəyi verirdi? Yerlərin dəyişmək lazım idi. 6 ilə 12-nin yerini dəyişdirdik. 6 əsasdan 12 eləyirik. Eyni şəkildə buna da keçərilədik. 1 bölünsündüsə onda 3-nü 6-nın yerlərini dəyişməklə bu ifadəni sürətə qaldırdıq. Digərə bu misalda nə formə etdirəcəydi? Əsaslarımız ikisinin də 6-ya bərabərdir, düzdür? Aralarını da nə var? Toplama. Toplama şəkli bizə sərf eləmir. Toplamanı nəyə qaytarmaq lazımdır onda? Vurmaya. 6 əsasdan 12 vurulsun 3 verir loqarifma 6 əsasdan 36. Bunun da qiymətini hazırı biliriki bərabərdir 2-yə. Bu yuxarıda qeyd etdiyimiz uşaqlar bu formula var idi. A əsasdan B vurulsun B əsasdan A. Bunu daha geniş formada da misallarda düşə bilər sizə. Yəni hazır düsturun əvəci deyim sizə. Loqarifma A əsasdan B vurulsun loqarifma B əsasdan C. Yəni bir qədər geniş formada olurlar. Loqarifma C əsasdan D vurulsun loqarifma D əsasdan E. Burda baxaq görək uşaqlar nələr bir-birini ixtisar eləyə bilərlər. A B, B ilə ixtisar gedir. C C ilə ixtisar gedir. Yəni sürətdəki məxrəcəki kimi fikirləşə bilərsiniz belə. Yuxarıdakı, aşağıdakı. Yuxarıdakı, aşağıdakını. D D-ni ixtisar elədi. Yeni bir loqarifmik funksiya yazılacaq burada. İndi aşağıya hansı ədəd, yuxarıya hansı ədəd yazmaqdan gedir söhbət? Aşağıya hansı ədəd qalıbdı? İxtisar olunmuydu. Onu yazırıq. Yuxarıya isə yuxarıdakılardan baxın görün, B-yə gedib, C-yə gedib, D-yə gedib nə qalıbdı? E. Onda bu bərabər olacaqdır A əsasdan E-yə. Misal üçün loqaritma 2 əsasdan 3 vurulsa loqaritma 3 əsasdan 4 vurulsa loqaritma 4 əsasdan 6 vurulsa loqaritma 6 əsasdan 8. Bu formada verilib. İndi baxaq görək burada nəләр bir-birini ixtisar edir. 3 üç 3-lə getdi. 4 dörd 4-lə getdi. 6 6-yla getdi. Geriyə qaldı nə? Burada yazaq. Geriyə qaldı loqaritma 2 əsasdan, yəni aşağıda qalıbdı 2, yuxarılarda da qalıbdı 8. 2 əsasdan 8 eləyir. Bunu da bilirik ki, qiyməti bərabərdir 3-ə. Keçən növbətə düstur aşağı var. Növbəti düstur belədir. Əgər e, ikisinin də əsası C-dirsə, yəni yeni bir ədəddirsə, loqaritma sayı əsasdan B bölünsün loqaritma C əsasdan A. Və nə C-nin B-yə çıxışı var, nə də ki aşağıdakisində C-nin A-ya dəqiq bir cavabı varsa, yəni belə deyək. Cavabı yoxdursa, onda yeni bir loqarifmik funksiya ilə bu ifadəni əvəz eləyə bilərik. Ə, aşağıda duran ədəd, yəni seyllərə fikir verməyirik. Üzə seyllər mütləq qeyin ədədlər olmalıdır. Seyli artıq nəzərə almırıq. Aşağıda duranı aşağıya yazırıq. Aşağıda nə dayanıbsa, a. Yuxarıda dayanan isə yuxarıya yazırıq. Misaldan nə formada olur? Baxaq məsəl üçün. Loqarifma 3 üç əsasdan 625 bölünsü loqarifma 3 əsasdan 25 3-ün 625-ə çıxışı yoxdur. 3-ün 25-ə də çıxışı yoxdur. Və ikisində də eyni ədədlər, yəni 3 dayanır. Onda 3-ü nəzərə almırıq. Aşağıda duran 25-i, aşağıya, surətdə duran 625-i yuxarıya yazırıq. 25-dən 625-in də qiyməti bərabərdir 2-yə. Misalı başqa cür də izah edim istəyirsiniz sizə uşaqlar. Loqarifmən yenə 3 əsasdan 625 idi. 625 yerinə 5-in üstündə 4 deyə bilərik. 3 əsasdan 25 yerində isə 25-in yerinə 5-in kvadratı deyə bilərik və biz demişdik ki, qüvvətlər qabağa keçirdilər, düzdürmü? Burdakı 2 də önə keçirdi. 4 keçdi qabağa, 2 geriyə qaldı loqarifm əsasdan 5. Burada da 2 keçdi qabağa, yenə geriyə qaldı 3 əsasdan 5. 3 əsasdan 5lər ixtisar getdi, 4/2 elədik, cavab elədik ki, baxın bayaqki cür hesablayanda da, yəni düstur tətbiq edəndə də eyni cavab almışdı. Yəni bu kimsalın ə bu düsturla olan həlldir. Bu da digər, yəni qüvvət düsturunu istifadə etməklə həlli yoludur. Gə라이 növbətə düstura. Bu düsturun mahiyyəti nədir? İbarətdir, yəni quruluşu necədir? Əgər a-nın üstündə loqaritma b əsasdan c durubsa, ə burada a ilə c yerlərini dəyişə bilərlər. Onda bu ifadə bərabərdir. c-nin üstündə loqaritma b əsasdan a. Məsələn, 49-un üstündə loqaritma Yəni 7 əsasdan 8. Bilirik ki, 7-nin nəyi hissəsə 8 anlar. Yəni belə bir ədəd var, lakin tapmaq çətindir. Ona görə bu düsturu, yəni məsbələ yerlədə tətbiq edirlər. 8 ilə 49-un yerlərini dəyişə bilərik. Olar 8 üstündə loqarifma 7 əsasdan 49. 7dan 49-un qiymətini bilirik ki, 2-yə bərabərdir. Onda 8-in kvadratına bərabər olur bu ifadədə. O da verir bizə 64-ü. Bəki, belə son axırıncı düsturlara. Burda nə deyir? Mahiyyətən nə deməkdir bu düsturun? A-nın üstündə loqarifm a əsasdan b. Burda fikir verin uşaqlar, həm üstlü funksiya verilibdi, həm də loqarifmik funksiya verilibdi. Bu funksiyalarda bildiyimiz kimi bir-birilə tərslər. Ona görə də a ilə a bir-birini yox eləyir və geriyə qalır b. Misaldan nə formada düşür? Məsələn, 8-in üstündə loqarifm 8 əsasdan 7. 8 ilə 8 gedir, yerdə qalır 7. Bəki, beləy ən axırıncı düstura. Bu düstur nəyə ibarətdir? Əgər əsasda uşaqlara baxın, ədədlərin hasili dayanırsa, bunda onun nə formada dəyişməyə olar. Bilirik ki, vurma düsturu toplama yerə vaxt parçalanırdı. Hasil bu hissədə dayanır. Yəni əsasda olması idi. Onda bunların bir-birinin yerini dəyişmək bizə lazımdır, düzdür mə? Bunlar yerlərini nə vaxt dəyişərdilər? əgər olar e, ifadə şəklində, yəni loqarifmik ifadə məxrəcə düşərdisə, onda sadərləyə bu loqarifmik ifadəni məxrəcə c ilə də a b-nin yerini dəyişirik. c düşür aşağı, a b qalxır yuxarı. Və burada artıq a vrosun b şəklindədir. İstədiyimiz qaydanı, yəni e, a b-ni parçalaya bilərik. 1 yazırıq, loqaritma c əsasdan a b-yə vurulub. Bilirdi ki, vurma nəyə parçalanırdı? Toplamaya. C əsasdan b-yə